Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Mən bunun çox nümayişkaranə şəkildə olmasını istəmədim. Sadəcə oğullarımızı dəstəkləmək, onlarla danışmaq istədim. Cəsarətli oğullar Kiyevi müdafiə edən və qalib gələcəyimizi bilən şən oğullar. Bu hiss olunur. Moderator Az Ukrayna mediasına istinadla xəbər verir ki, bu sözləri martın 13-ü axşam saatlarında gizli şəkildə Kiyev ətrafındakı blokpostlara nəzarət buraxılış məntəqələrinə baş çəkən Ukrayna prezidenti söyləyib. Zelenski deyib ki, o nəzarət buraxılış məntəqəsində hər gün hərbiçilərə bir qazan yemək gətirən adamla da rastlaşıb. Sadəcə ürəkdən. Və bilirəm ki, bizim dövlətimiz əsrlər boyu məhz belə insanların çiynində qurulub. Məhz belə insanların sayəsində biz istənilən qaranlıq günlərdən salamat çıxacaq. Çünki biz bir yerdəyik və biz həmişə özümüzü və özümüzünkünü qoruyuruq. Bu üçün deyil, məcburiyyət olmadan, bizə təcavüz edənlər kimi deyil. Yalnız ona görə ki, biz Ukraynalıyıq deyə Zelenski vurğulayıb. Xatırladılar ki, martın 13-də Vladimir Zelenski hərbi hospitalda müalicə alan yaralı Ukrayna müdafiəçilərinə də baş çəkib. Qeyd olunur ki, dövlət başçısının baş çəkdiyi tibb müəssisəsinə Kiyev vilayətində gedən döyüşlərdən sonra müxtəlif dərəcəli bədən xəsarətləri alan hərbiçilər yerləşdirilib.